son haberlerini izlemek için kanala abone olun ve bildiriş zıngrovunu aktiv edin. Herkese önceden teşekkürümüzü bildiririk. Baş nazir Əli Əsədovun imzaladığı qərara əsasən, noyabrın 21-dən dekabrın 28-nədək ölkədə koronavirus infeksiyasının yayılmasının qarşısını almaq məqsədi ilə karantin rejimi qismən sərtləşdirilib. Milli Astreyində istinadən bildirir ki, yeni qərara əsasən bugündən etibarən açıq havada və qapalı məkanlarda qoruyucu maskadan istifadə etmək məcburidir. Bu müddət ərzində qoruyucu maskadan istifadə etməyən şəxslər qanunvericiliyə uyğun olaraq məsuliyyət daşıyır. Qeyd edək ki, inzibati xətalar Məcəlləsinin 211.2-ci maddəsinə əsasən epidemiya əleyhinə rejim, sanitariya, gigiyena və karantin rejimləri dövründə fərdi qoruyucu vasitələrdən istifadə ilə bağlı müəyyən edilən tələblərin pozulmasına, habelə vəzifəli şəxslərin və hüquqi şəxslər tərəfindən həmin tələblərin pozulmasının qarşısının alınmamasına görə fiziki şəxslər 100 manat məbləğində, vəzifəli şəxslər 200 manat məbləğində, hüquqi şəxslər 400 manat məbləğində cərimə edilir. Həmin xətanın inzibati tənbih almış şəxs tərəfindən inzibati tənbih vermə haqqında qərar qüvvəyə mindiyi gündən bir il ərzində təkrar törədilməsinə görə fiziki şəxslər 200 manat məbləğində, vəzifəli şəxslər 400 manat məbləğində, hüquqi şəxslər 800 manat məbləğində cərimə edilir. Rusiya ərazisində qalan daha 155 Azərbaycan vətəndaşının ötən gün ölkəyə qayıtması təmin olunub. APA-nın şimal bürosunun verdiyi məlumata görə, soydaşlarımız avtobuslarla Rusiya ilə Samur sərhəd keçid məntəqəsindən ölkəyə gətirilib. Onlar Fövqəladə Hallar Nazirliyi tərəfindən Rusiya Federasiyası ilə sərhəddə Qusar rayonu ərazisində yerləşən Samur sərhəd keçid məntəqəsinin yaxınlığında yaradılmış qəbul çeşidləmə məntəqəsində yerləşdirilib, müvafiq tibbi yoxlamadan keçirilib. Qəbul çeşidləmə məntəqəsində eyni vaxtda 1200 nəfərin yerləşdirilməsi üçün şərait yaradılıb. Sanitar gigiyenik tələblər tam təmin olunub, qidalanma gigiyenik vasitələrlə təchizat və s. ilə bağlı bütün lazımi tədbirlər həyata keçirilib. Azərbaycan xalqı vətən müharibəsində qələbə naminə bir yumruq kimi birləşdi. Kimi oğlunu, kimi həyat yoldaşını, kimi atasını, kimi qardaşını şəhid verdi. Baku Dabilis Mondeyr Nazı istinadından xəbər verir ki, onlardan biri də Naxçıvan Muxtar Respublikasının Şərur rayonunun Ələkli kəndindən olan Nargüldür. Onun Qarabağ müharibəsində qardaşı və həyat yoldaşı vətən üçün canlarından keçiblər. Qardaşı Elton Qəmbərli oktyabrın 24-də Şərur şəhərində Şədirlər xiyabanında həyat yoldaşı Adil İbrahimli isə ötən gün Bakı şəhərində dəfn olunub. Hər iki tərəflə indiki halda Azərbaycan tərəfi ilə əlaqə yaratmaq lazımdır ki, azad olunan rayonlarda vəziyyət sabit olsun və hər iki millətdən olan insanların məişət zəminində heç bir münaqişə olmadan birgə yaşaması üçün şərait yaratsın. Yeni Sabah xəbər verir ki, bunu Prezident Vladimir Putin Qarabağa Rusiya sülh məramlarının yerləşdirilməsi ilə bağlı keçirdiyi müşavirədə deyib. Əlbəttə ki, bu sözün tam mənasında Azərbaycan tərəfin məsuliyyətidir. Amma mən Azərbaycan prezidentinin əhval ruhiyyəsini bilirəm. O gələcək işlərin təşkilində məhz bu şəkildə və bu baxımından yanaşır deyə Putin əlavə edib. Rusiya prezidenti vurğulayıb ki, baş verənlər barədə məlumat əldə etmək və bu məlumatı həm Ermənistan, həm də Azərbaycan tərəfi ilə vaxtında mübadiləsini aparmaq üçün birinci mərhələdə Rusiya sülh məramlarının da hər iki tərəflə təmas qurması lazımdır. Rusiyalı lider Azərbaycan prezidenti İlham Əliyevin Dağlıq Qarabağda həm azərbaycanlılar, həm də ermənilər üçün abidələr və müqəddəs abidələr maniyəsiz girişini təmin ediləcəyinə söz verdiyini də xatırladıb. Bu həm də tarixi, mədəni və dini irsin obyektlərinə aiddir. Mən İlham Heydaroğlu ilə danışdım, o da ona əsaslanır ki, Azərbaycan hakimiyyəti hər şeyi nəzarətə götürəcək, bu dini obyektlər həm Ermənistan, həm də təbii ki, Azərbaycan nümayəndələrinin çıxışını təmin edəcək. Avtomobildə sürücüdən başqa digər şəxs və ya şəxslər olduqda, avtomobildəkilərin hamısı maskadan istifadə etməlidir. Redaktor az xəbər verir ki, bu barədə Daxili İşlər Nazirliyindən bildirilib. Qeyd edilib ki, avtomobil idarə edən şəxs tək olduqda, maskadan istifadə məcbur deyil. Xatırladaq ki, Nazirlər Kabinetinin müvafiq qərarına əsasən, 21 noyabr saat 00:00-dan etibarən açıq havada da tibbi maskadan istifadə məcburi olacaq.
Azərbaycan-Rusiya prezidentləri və Ermənistanın baş naziri arasında imzalanmış üç tərəfli bəyanatın icrasını ləngitmək istəyən insanlar başa düşməlidirlər ki, bunun alternativi yalnız müharibədir. Publikası xəbər verir ki, bu sözləri Rusiya prezidenti Vladimir Putin Qarabağa Rusiya sülh məramlılarının yerləşdirilməsi ilə bağlı iclasda bildirib. O qeyd edib ki, belə bir şey baş versə, müharibədə ölənlərin qanı həmin adamların əlində qalacaq. Hər kəs bunu dərk etməlidir və öz-özünə bununla bağlı hesabat verməlidir. Nikol Paşinyan bu istefa paradı ilə məsuliyyətdən hamımızı üzərinə atacağınızı və özünüzü gizlədə biləcəyinizi düşünürsünüzsə, o zaman dərindən yanılırsınız. Konkretas xəbər verir ki, onu erməni politolog Tigran Abarmanyan deyib. Yeri gəlmişkən istefalarını təqdim edənlər də yeni təyin olanların arxasında gizlənə bilməyəcəklər. Bu rejimin içində olan və günah olan hər kəs bütün məsuliyyəti bölüşəcək. Çünki onlar üzündən erməni ləyaqətini, dünyanı, dostlarını və özümüzü itirdik. Baş verən hər şeydən məsuliyyəti daşıyanlar bunu heç vaxt həzm etməzlər, Abarmanyan bildirib. ATƏT-in Minsk qrupundan imtina etmək asan məsələ deyil. Yeni Sabah xəbər verir ki, bu sözləri politoloq Tofiq Abbasov Azərbaycanın Minsk qrupundan imtina etməsi ilə bağlı danışarkən deyib. O bildirib ki, Rusiya-Azərbaycan-Ermənistan üçlü bəyanat imzalanması münaqişənin tam həll olunması demək deyil. Lokal müharibə bitsə də, münaqişənin siyasi seferası hələ də davam edir. Ordumuzun uğurları Minsk qrupunun danışıq formatını və məsələnin ardıcıllığını dəyişməsinə səbəb oldu. Hazırda Minsk qrupunun əvvəlki formatı dağılıb, indi bizə yeni təkliflər verilməlidir. Ümumilikdə təkliflər məzmunu yenilənəcək, amma Minsk qrupundan tamamilə imtina etmək mümkün deyil. Lakin formatın danışıqları masasında məsələlərin ardıcıllığını dəyişdirilməsi mümkündür. Hesab edirəm ki, hərbi uğurlarımızdan sonra həmin format Azərbaycanın tələblərinə uyğun diqqət olunacaq. Azərbaycanlı məcburi köçkünlər Qarabağa qayıdışı gələn ildən başlaya bilər. Axaras xəbər verir ki, bunu reporta açıqlamasında Rusiyalı politoloq Sergey Markov deyib. Azərbaycan iqtisadiyyatı xeyli güclüdür. Üstəlik xaricdən də sərmayələr gələcəyini düşünürəm. O cümlədən qardaş ölkələr Türkiyə və Rusiyadan da sərmayə yardım edəcəklər. Türkiyənin nəhək inşaat sektorunu da nəzərə alsaq, azad olunan rayonların tezliklə iqtisadi artımının mərkəzinə çevriləcəyini deyə bilərik, deyən Rusiyalı ekspert Qarabağdan köçüb gedən ermənilər evlərini yandırması, meşələri qırmasına da münasibət bildirib. Azərbaycan ermənilərin bu vəhşiliyi dayandırmaq üçün həyəcan təbili çalmalıdır. Beynəlxalq təşkilatların da bu barədə sözlərini deyərək Ermənistan hökumətindən dərhal təsirli tədbirlər görməsini tələb etmələri üçün addımlar atmalıdır. Ağdam rayonunun Azərbaycana qaytarılması ilə bağlı Ermənistanda baş qaldıran etirazlara da toxunan Rusiyalı politoloq qeyd edib. Bu mitinqlər əsasən Ermənistanın müharibəni uduzması ilə bağlıdır. Onlar elə bilirdilər ki, azərbaycanlılar alverçi, ermənilər isə igid zəngavərdir. Amma həmin igid zəngavərlər döyüş meydanından dovşan kimi qaçırdılar. Odur ki, Ermənistan istimaiyyəti şokdadır. Təbii ki, belə şeyi qəbul etmək çox çətindir. Amma gec-tez bunu qəbul etməli olacaqlar. Rusiya və Türkiyə Dağlıq Qarabağda atəşkəsə nəzarətə dair bircə monitorinq mərkəzinin yaradılacağı yerlə bağlı razılaşmanı başa çatdırırlar. Baku WSAP-ya istinadən xəbər verir ki, bunu Rusiya Müdafiə Naziri Sergey Şoyqu, Rusiya Prezidenti Vladimir Putinin rəhbərliyi ilə Dağlıq Qarabağdakı Rusiya humanitar missiyası ilə bağlı kesilən müşavirədə bildirib. Azərbaycan ərazisində atəşkəsə nəzarət və bütün hərbi əməliyyatlara nəzarətlə bağlı bircə Rusiya-Türkiyə mərkəzinin yaradılması haqqında memorandumun həyata keçirilməsi çərçivəsində Türkiyə tərəfi ilə mərkəzin yeri və icra edəcəyi vəzifələrin razılaşdırılması başa çatır deyə Rusiya Müdafiə Naziri vurğulayıb.